hadise gördü. Birinci sene götürse ilk 15 dakikada üstünü de bizdeydi, ilk maçlar da bizdeydi. Sadece verdiğim böyle bir babanın ustalığı yani birazdan onda dönüş yarattı. Öyle öz sahnesi ikinci rolü gördü. Dönüş noktası ise Santon'un kırmızı almalıydı. Ondan sonra komanda daha da toparlandı, daha da ehtiyatlı oynamaya başladı. İkinci hissede belirli tapşırılar oldu ki üstünlüğü belirlisin standart vaziyetteler. Şükür Allah'ın maçta geçtiğimiz standart vaziyette hamısı boştu. Hatta diğer bir Rasim'in de manevi olayı hatırlıyor. İkinci hissede diyorum ki, yani iki halı bizim için. 2-2'den sonra Mehmetler'e üst üste götürse, iki halı benimle. Deməli, ən əsas ortam möhkəmlədmi, cinahları tam rəqibə ixtiyar elədik. Əsas ortam bağladı və üstünlüyü standart vəziyyətləri. Ən əsas uğur odur ki, yəni bizim komandanın tərəfdarlarını sevindirdi. Oyundan qabaq da ustanovkada bir söz işlətdi, yəni tamaşaçılarımız xahiş edildi. Bu meydança tikiləni futbolun meydanında Xəzər Lənkəran nefsə məğlub oldu. Yani o qara siyahıya bu komandanın düşmək istəyirdik. Ən əsas səbəb, günləri o şuarla da çıxmışdı. Həqiqətən, bizi istəyənlər, bilmirəm, keçən oyunda olduğu ziya yox, Interlə bizim tam istəyənlər hamısı yanımızdı. Hətta Interin fan klubun bizimkilərin dəstəyi, onların səsini də aşağı salmışdı. Yani onlardan çox razı idi. Ola bilsin, indi biraz incəyənlər var. Ümid edirəm ki, yəni qaydalar olar. Bundan sonra 4 oyunumuz var evimizdə, yəni doğma meydançamızda. İnanıram ki, onların dəstəyi ilə maksimum xalı əl atacaq. İlk tələb bütün oyuncularımızdan günləri 90 dəqiqəni 11 nəfərlə başa vurmalı. Sanko səhv bıraxır, ona yenə də özümüz də baxırıq oyunlara. Təhlil eləyəndən sonra həqiqətən komandan pis vəziyyətə qoymağına görə cəza da ala bilər. Amma bir söz deyim ki, bəlkə də 11 nəfər qalsaydı, bəlkə də onu itirə bilər. Mən deyirəm, yenə oyunda dönüş sırf qırmızı bərqədən sonra. Thank you.